Azərbaycan Tibb Universitetinin Allergologiya və İmmunologiya kafedrasının doçenti Quliyeva Nailə. Hər birinizi salamlayıram. Bugünkü ikinci mövzumuz, mühazirə mövzumuz İctimai Səhiyyə Fakültəsi 6-cı kurs tələbələri üçün nəzərdə tutulmuş immun defisit vəziyyətlər, onun növləri, diaqnostikası, müalicəsi və immun statusunun qiymətləndirilməsinə həsr olunmuşdur. İmmun defisit vəziyyətlər nədir? İmmun sistemin bir və ya bir neçə mexanizminin pozulması nəticəsində yaranan patologiyalara immun defisit vəziyyətlər deyilir. İmmun defisit vəziyyətlər formalarına görə iki qrupa bölünürlər. Birincili immun defisit vəziyyətlər və ikincili immun defisit vəziyyətlər. Birincili immun defisit vəziyyətlər və yaxud da anadan gəlmə immun defisit vəziyyətlər bətn daxili inkişaf dövründə artıq uşağın immun sistemi formalaşdığı zaman immun sistemi müəyyən bir həlqələrində defekt yaranır və uşaq da olduğu zaman artıq immun defisit vəziyyətlər doğulur. Bu, hamiləlik dövründə ananın keçirdiyi stres faktoru, infeksiyalar, qidalanma faktoru, ən başlıcası genetik faktorlar, yaxın qohum nigahları və s. faktorlar təsir edə bilər ki, uşaq doğulduğu zaman artıq anadan gəlmə immun defisit vəziyyətlə doğulsun. İkincili immun defisit vəziyyət və yaxud da qazanmış immun defisit vəziyyət isə orqanizmin hər prosesi nəticəsində keçirdiyi hansısa bir xəstəliklərin fonunda yarana bilən patoloji ola bilər və fizioloji ola bilər. Fizioloji isə heç bir patologiya ilə əlaqəsi olmadan yeni doğmuş uşaqlarda, yəni onların immun sistemi formalaşana qədər, özlərinin immun sistemi hüceyrələrinin sintez olunana qədər tranzitor xarakter daşıyan immun defisit vəziyyəti və yaşlılarda 60 yaşından sonra fizioloji baş verən immun defisit vəziyyətlərdir. İlk öncə anadan gəlmə immun defisit vəziyyətin tiplərini nəzərdən keçirək. Tiplərinə görə immun defisit vəziyyətlər humoral tipli, hüceyrə tipli, kombinə olunmuş, komplement sistemin defekti və fagositar tipli immun defisitlərə bölünür. Hüceyrə tipli immun defisit zamanı T limfositlər və onların subpopulyasiyalarının defekti olur. Humoral tipli immun defisitdə isə B limfositlər və əks cisimlərin müəyyən siniflərinin defisiti nəticəsində yarana bilir. Kombinə olunmuş immun defisit dedikdə isə həm humoral, həm hüceyrə tipli immun defisitin birlikdə rast gəlindiyi forması və yaxud da buna ağır kombinə olunmuş immun defisit vəziyyət deyirik. Fagositar sistem immun defisit vəziyyətlərdə isə ya fagositozun həyata keçməsində o əvvəlki leksiyalarda qeyd etdiyimiz kimi 7 mərhələnin müəyyən bir mərhələsində prosesin dayanması, yəni hidrogen peroksid radikalının çatışmazlığı nəticəsində yarana bilər, ya da fagositar sistemdə qanın formalı elementləri ki, fagositozda iştirak edir, həmin formalı elementlərin anadan gəlmə defisiti nəticəsində yarana bilər. Və sonuncu komplementin defisiti. Komplement sisteminin komponentlərinin defisiti nəticəsində yaranan anadan gəlmə immun defisitlərdir. İlk öncə anadan gəlmə immun defisit vəziyyətin tiplərini nəzərdən keçirək. Tiplərinə görə immun defisit vəziyyətlər humoral tipli, hüceyrə tipli, kombinə olunmuş, komplement sistemin defekti və fagositar tipli immun defisitlərə bölünür. Hüceyrə tipli immun defisit zamanı T limfositlər və onların subpopulyasiyalarının defekti olur. Humoral tipli immun defisitdə isə B limfositlər və əks cisimlərin müəyyən siniflərinin defisiti nəticəsində yarana bilir. Kombinə olunmuş immun defisit dedikdə isə həm humoral, həm hüceyrə tipli immun defisitin birlikdə rast gəlindiyi forması və yaxud da buna ağır kombinə olunmuş immun defisit vəziyyət deyirik. Fagositar sistem immun defisit vəziyyətlərdə isə ya fagositozun həyata keçməsində o əvvəlki leksiyalarda qeyd etdiyimiz kimi 7 mərhələnin müəyyən bir mərhələsində prosesin dayanması, yəni hidrogen peroksid radikalının çatışmazlığı nəticəsində yarana bilər, ya da fagositar sistemdə qanın formalı elementləri ki, fagositozda iştirak edir, həmin formalı elementlərin anadan gəlmə defisiti nəticəsində yarana bilər. Və sonuncu komplementin defisiti. Komplement sisteminin komponentlərinin defisiti nəticəsində yaranan anadan gəlmə immun defisitlərdir.
İmmün sistemin hansı həlqəsində baş verən defektdən asılı olaraq hansı patologiyalara rast gəlinə bilər? B limfosit və onların sələfləri, yəni immunoqlobinlərin çatışmazlığı nəticəsində yaranan immun defisitlərə hansı patologiyalara aiddir? X bağlı ağ qamma qlobulemiya yaxud da Bruton xəstəliyi deyirik biz buna. İmmunoqlobinin A-nın selektiv defisiti və yeni doğulmuşların tranzitor A hipoqamma qlobinemiyası. İkinci T limfosit və onların sələflərinin çatışmazlığı zamanı yaranan patologiyalara Dijorje sindromu, Nezyakov sindromu, xroniki dəri kandidozu aiddir. Kombinə olunmuş, yəni T və B limfositləri olan sələflərinin defekti nəticəsində yaranan immun defisit vəziyyətləri isə İsveçrə tipli A-qamma qlobinemiya, Lewy-Barr sindromu və Viskot-Oldrich sindromu aiddir. Dördüncü faqasitar sistemin defekti ilə baş verən immun defisitlərə isə xroniki qranulomatoz xəstəliyi, Tjiak-Higash sindromu, hiperimmunoglobulin Y sindromu aiddir. Və sonuncu komplement sistemin defekti nəticəsində yaranan immun defisit vəziyyətlərə isə qeyd etdiyimiz kimi komplementin komponentlərinin defisiti zamanı yaranan, yəni komplementin C1, C2, C3, C4 komponentinin defisiti və C1 inhibitorunun defisiti nəticəsində yaranan immun defisit vəziyyətlər aiddir. Bu xəstəlikdə uşaqlarda ilk yaşlarından qram müsbət və mənfi infeksiyalara meyillik, tənəffüs və bağırsaq infeksiyalarına, meningit, sepsis, parazitar xəstəliklər kimi patologiyalara rast gəlinir. Bu xəstələrin aktiv immunizasiyasından sonra belə onların selli qişalarında virulentliyi qorunmuş törəciləri müəyyən etmək olur. İmmunoterapiya almayan xəstələr adətən 20-25 yaşında ikincili infeksiyalardan ölürlər. Xəstələrin immunogrammasına nəzər yetirsək, adətən bunlar 3-4 yaşlarında bunlara diaqnoz qoyulur. Zərdabda immunoglobulin M və immunoglobulin A əks cisimləri müəyyən edilmir. İmmunoglobulin C-nin isə miqdarı 5-10 dəfə az olur. Bu da anadan aldığı immunoglobulinlərin hesabınadır. Xəstənin periferik qanında isə B limfositləri ya ümumiyyətlə tapılmır, ya da az miqdarda tapılır. T limfositlərin sayı və funksiyası isə normal qalır. Limfa düyünlərinin histoloji müayinəsində rüşeyin mərkəzlərinin və plazmatik hüceyrələrin azlığı müşahidə olunur. Xəstənin diaqnostikasında əsas amillərdən biri ilk növbədə anamnezin toplanmasıdır. Və anamnestik materiallar içərisində diqqəti çəkən əsas mühüm amillərdən biri bu xəstələrin həyatlarının ilk 5 ilində residivləşən bakterial infeksiyalara tez-tez yoluxma hallarının olmasıdır. Və immunoqrammada periferik qanda B limfositlərin və onların sələflərinin defisiti immunoqlobinlərdən A və M-in miqdarının ümumiyyətlə olmaması və yaxud da çox az miqdarda olması, C-nin isə səviyyəsinin dəfələrlə azalması müşahidə olunur. Genetik analiz nəticəsində isə BTK geninin mutasiyasının rast gəlinməsi və RNT-nin çatışmazlığı bu xəstəliyə diaqnoz qoymağa əsas verir. Humoral immun defisit vəziyyətlərdə biz tranzitor qamma qlobulemiyanın da adını çəkdik. Və bilirik ki, uşaqlar doğulduğu ilk dövrlərdə, həyatlarının ilk dövrlərində fizioloji immun defisit vəziyyəti keçirirlər. Çünki anadan plasenta vasitəsilə aldıqları immunoqlobulin C ilk 3 ay ərzində parçalanır və postnatal dövrdə immunoqlobulin C-nin sintezi başlayır. Bu səbəbdən də 3-4 aylığına qədər uşaqlarda infeksiyalara qarşı həssaslıq yaranır. Sonradan isə özlərində immunoqlobinlər sintez olunmağa başlayır və bu müddəti biz adlandırırıq tranzitor xarakter daşıyan immun defisit vəziyyət. Əvvəlki slaydda qeyd etdiyim kimi, bu slaydda görə bilirsiniz, uşaq doğulanda plasenta vasitəsilə anadan immunoqlobulin C alır və uşaq doğulduğu zaman ən yüksək səviyyədə immunoqlobulin C-nin səviyyəsi olur. Və sonradan yavaş-yavaş immunoqlobulin C-nin səviyyəsi, anadan aldığı immunoqlobulin C-nin səviyyəsi
sıfıra yaxınlaşır və orqanizmin özündə isə immunoglobulin C müəyyən bir zamandan sonra, 3-4 ayından sonra formalaşmağa başlayır. Digər patologiyamız da hiperimmunoglobulin M sindromudur. Bu patologiyada X ilə bağlı autosom resesiv yolu ötürülən anadan gəlmə immun defisit vəziyyətlərdən biridir. Bu patologiyanın klinik əlamətləri nədən ibarətdir? İlk növbədə respirator traktın zədələnməsi hallarının müşahidə olunması, yəni tez-tez xəstələrdən bronxit, sinusit, pneumoniyanın olması, mədə-bağırsaq sistemi tərəfindən diareyaların müşahidə olunması, ağızın selli qişasının xorası, sklerozlaşdırıcı xolangitin olması və ən başlıcası isə bunlarda klinik əlamətlərdən biri konusvari dişlərin olması əsas əlamətlər sayılır. Yuxarıda qeyd etdiyimiz əlamətlərə, klinik əlamətlərə mərkəzi sinir sisteminin zədələnmələri də qoşula bilər ki, mərkəzi sinir sistemi tərəfindən virus ensefaliti, meningo ensefalit, digər patologiyalardan autoimmun proseslər bu prosesə qoşula bilər ki, bu xəstələrdə autoimmun patologiyalardan arterit, glomerulonefrit müşahidə oluna bilər, hemolitik pozunluqlardan anemiyalar, neutropeniyalar, qaraciyərin şişləri müşahidə oluna bilər. Yuxarıda qeyd etdiyim konusvari dişlər isə bu slaytda görürsünüz, xəstələrin dişlərinin quruluşu konusvari formada olur. Humoral immun defisitlərdən immunoglobulin A-nın selektiv defisitinə də rast gəlinir. Bu patologiya zamanı hansı klinik əlamətlər, hansı xəstəliklər, sindromlarla yanaşı gedir? Burada rast gəlinən infeksiyon xəstəliklər, mədə bağırsaq və yuxarı tənəffüs yollarının infeksiyaları, allergik patologiyalarda yanaşı gedə bilər ki, allergik patologiyalardan atopik dermatit, bronxial asma, allergik rinit, konyuktivitdə müşahidə oluna bilər, autoimmun xəstəliklərdən sistemli qırmızı qurd eşənəyidir, vaskulitdir, reumatoid artrit, Sjögren sindromu və s. Bunlar hamısı bu patologiyada yanaşı xəstəliyə diaqnostikası gedə bilər və diaqnostikasında isə əsas periferik qanda immunoglobulin A-nın selektiv defisitinə rast gəlinir və digər immunoglobinlərin də səviyyəsinin azalması müşahidə olunur. İndi isə hüceyrə tipli immun defisit vəziyyətləri nəzərdən keçirək. Hüceyrə tipli immun defisit vəziyyət, yəni T limfası və onların sələflərinin defekti ilə baş verən immun defisit vəziyyətlərdir. Bu immun defisitlərə DiGeorge sindromu daxildir. DiGeorge sindromu T hüceyrələrdən asılı, yəni T hüceyrələr və onların sələflərinin, T limfositlərinin sələflərinin defekti ilə baş verən birincili immun defisit vəziyyətlərə aid olub, 22-ci cüt xromosomda baş verən defektlə bağlıdır. Bu patologiyanın yaranmasının əsas səbəbi bətin daxili inkişafda döldə tinus vəzinin aplaziyası, yəni tam olaraq yetişməməsi və yaxud da hipoplaziyasıdır. Və bu uşaqlar doğulduğu zaman bir sıra anomaliyalarla doğulurlar. Bunlarda ürək qüsurları anadan gəlmə, doğuşan dodaqlıq, qurdağızlıq, otik damaq, anadan gəlmə katarakta, hipoparatiroidizm, titanik əlamətlər, hipokalsimiya, bu kimi klinik əlamətlərlə artıq uşaqlar doğulurlar. Əsas əlamətlərdən biri də qulaq seyvanının normadan aşağıda yerləşməsidir. Və bu xəstələrin immunogrammasında, periferik qanda immun sisteminin müayinəsi zamanı immunogrammada T limfosit və onların subpopulyasiyalarının funksional aktivliyinin zəifləməsi müşahidə olunur. B limfosit və immunoglobinlərin sintezi isə normada olur. Yəni, qanda səviyyəsi isə norma həddində olur. Və T limfositdən asılı əks cisimlərin sintez prosesi burada pozulur. Və bu tip xəstələrin müalicəsində əsasən tinus preparatlarından istifadə edərək T limfositlərin funksiyalarını tədricən artırmaq mümkündür. İsveç tipli birincili immun defisit vəziyyət.
Bu patologiyada ağır kombinə olunmuş immun defisit vəziyyətdir. Bir və ya bir neçə gendə baş verən defekt nəticəsində formalaşır və ilk dəfə bu patologiya 1950-ci ildə aşkar olunmuşdur və bu uşaqların həyatlarının ilk günlərindən dərilərində və sellik qişalarında göbələyə, qızılcaya bənzər, eksantemaya bənzər səpkilərin olması müşahidə olunur və rentgen müayinəsi zamanı döş qəfəsinin rentgen müayinəsində timus vəzi bu xəstələrdə qeyd olunmur. İmmunogrammada isə ümumi limfopeniya, T limfosit və onun subpopulyasiyalarının miqdarının azalması, immunoglobulin siniflərinin miqdarının azalması, B limfositlərinin miqdarının ya normada ya müəyyən bir səviyyədə azalması müşahidə olunur. Bu slaytda yuxarıda qeyd etdiyim kimi, onların yeni doğmuşların dəri və selli qişalarında qızılcaya, eqzemaya bənzər irinli səpkilərin olmasını görə bilirsiniz. Bu xəstələrin diaqnozu 1-2 yaşda qoyulur və xəstələrin ölümü 2 yaşa qədər müddətdə ikincili infeksiyaların bu patologiyaya qoşulması nəticəsində müşahidə olunur. Ağır kombinə olunmuş immun defisitlərindən biri də ataksiya teleangioektaziya və yaxud da Lewy Body sindromudur. Bu patologiyada ağır kombinə olunmuş patologiya olmaqla yanaşı bir sıra orqan və sistemləri zədələyir. Bura immun sistem, ürək qan damar sistemi və sinir sisteminin zədələnmələri daxildir. Və anadan gəlmə patologiya olaraq autosom resesiv yoluna ötürülür. Xəstəliyi ilk dəfə Sillaba və Herner adlı alimlər 1926-cı ildə gözündə teleangioektaziyası olan 3 yeni yetmədə təsvir etmişdilər. Sonralar isə 1941-ci ildə Lewy Body tərəfindən dəri teleangioektaziyası və birinci ataksiyası olan 9 yaşlı oğlanda da bu əlamətlər müəyyən olunmuşdur. 1958-ci ildə isə ataksiya və teleangioektaziya patologiyasını sərbəst xəstəlik kimi təsnif etməyə başlamışlar. Bu xəstələr həyatlarının 2-3 ilini normal inkişaf edirlər və sonradan bunlarda infeksiyon xəstəliklər başlayır. Bronx ağciyərmə də bağırsaq, sidik cinsiyyət orqanlarının yumuşaq toxumalarının infeksiyon xəstəlikləri baş qaldırır. 10 yaşından sonra isə bunlarda cinsi yetişkənlikdən geri qalırlar və getdikcə bu xəstələrdə nitqin pozulması əlamətləri baş verir və xəstənin danışdığını aydınlaşdırmaq mümkün olmur. Və sinir sisteminin zədələnməsi ilə əlaqədar bunlarda beyinci ataksiyası, əqli fiziki inkişafdan ləngimə, dəri damarlarının genişlənməsi nəticəsində gözün sklerasında, ondan burunun üzərində, qulaq seyvanının, dərinin səthə yaxın olan nahiyələrində damar genişlənmələri müşahidə olunur, göz almalarının hərəkətliyi pozulur, nistağım əlamətləri baş verir və teleangioektaziyalar. Ümumilikdə teleangioektaziyalar baş verir. Bu patologiya ağır kombinə olunmuş immun defisit olduğu üçün immunogrammada həm T limfosit, həm də B limfositlərdə çox ciddi dəyişikliklər müşahidə olunur. Belə ki, T limfositlərin və onların populyasiyalarından olan T helperlərin miqdarının azalması eyni zamanda immun regulator indeks, yəni T helperin supressora nisbətinin azalması, B limfositlərin defisiti, immunoglobulinlərdən isə immunoglobulin A və immunoglobulin Y-nin səviyyəsinin azalması müşahidə olunur. İmmunoglobulin C-nin isə immunoglobulin C2 və C4 populyasiyasının sintezi azalır və immunoglobulin M-in isə bu patologiya zamanı səviyyəsi kifayət qədər yüksəlmiş olur. Viskot-Oldrich sindromu. Bu patologiyada X ilişikli ağır kombinə olunmuş immun defisitlərdəndir. Bu, 11-ci cüt xromosomda, yəni vaz genində baş verən patologiya ilə bağlıdır, gendə gedən mutasiya ilə bağlıdır və bu patologiyada əsasən trombositlərin zədələnməsi və qanaxmalarla müşahidə olunur. İmmun sistemin tənziminin pozulması, immun çatışmazlıq, autoimmun xəstəliklər və vaskulitlərə də səbəb olur. Bu patologiya üçün
triadanı yadda saxlamaq lazımdır. Xarakterik olan 3 əlamət trombositopeniya, ekzema və rekurent infeksiyaların olması və bu xəstələrin periferik qanda müayinə zamanı trombositlər ya ümumiyyətlə tapılmır ya da onlar çox az miqdarda olurlar ki, normal funksiyanı yerinə yetirə bilmirlər və bu xəstələrdə klinik əlamətlərdən biri də qanaxmaların olmasıdır və qanaxma ilə də bərabər immun çatışmazlıq, autoimmun xəstəliklər də bu patologiyanın inkişafına təkan verən amillərdən biridir. Xəstələrə əsasən immunoferment analizi, axın sitometriya və immunobloating üsulu ilə diaqnoz qoyulur. Xəstələrdə periferik qanda trombositlərin miqdarının azalması, həcminin azalması və yaxud da periferik qanda heç trombositlərə rast gəlinmir. İmmunoglobinlərdən xüsusilə də immunoglobin M-in səviyyəsinin azalması, T limfositlərin miqdarı isə müxtəlif xəstələrdə dəyişə bilir. Və bu analizlərin immunogramma ilə bərabər təbii ki, genetik analiz VAS-11 geninin təyin olunması mühüm şərtlərdən biridir. Faqasitar immun çatışmazlıq. Faqasitar immun çatışmazlıq ilk dəfə 1972-ci ildə öyrənmişdir və faqasitlərdə bir sıra genetik metabolik defektlərin olduğu sübut olunmuşdur. Faqasitar immun çatışmazlığa səbəb olan faktorlar nə ola bilər? Bu zaman hematoksis siqnalına cavab verməmə, yəni tənbəl leykositlər sindromunun olması, faqalizosomanın yaranma prosesinin pozulması, yəni Tjiak-Higaş sindromu, lizosomlarda litik fermentlərin çatışmazlığı zamanı baş verə bilər, kroniki qranulomatozda isə sərbəst oksigen radikallarının çatışmamazlığı nəticəsində yarana bilər. Faqasitar immun defisitlərin bir forması da Tjiak-Higaş sindromudur. Bu patologiya autosom resesiv yolla ötürülür. Bu patologiya zamanı neytrofillərin, monositlərin, natrol killer hüceyrələrinin, melanositlərin, trombositlərin vezikullarında anomaliyalar qeyd olunur. Bu anomaliyalarda klinik olaraq aşağıdakı hallarla özünü biruzə verir. Xəstələrdə rekurent infeksiyalar, gözün dərinin albinizmi, qanaxmalara meyillik, əsəb sisteminin pozğunluğu və natural killer hüceyrələrinin funksiyasının pozulması müşahidə olunur. Faqasitar immun defisitin bir forması da hiperimmunoglobulin G sindromu və yaxud da JOB sindromu deyirik. Autosom resesiv yolla nəsildən nəsilə ötürülür və 4-cü xromosomda baş verən patologiya ilə bağlıdır. İki forması var, autosom resesiv və autosom dominant forması. Autosom dominant forması ən çox rast gəlinən formadır. Autosom resesiv forması, autosom dominant formasından bir sıra klinik əlamətlərə görə fərqlənir. Elə ki, bu formada, resesiv formasında skeletin quruluşunun anomaliyaları, pneumoselin formalaşması, yüksək letallıq və ağır autoimmun pozğunluqlara daha çox rast gəlinir. Klinik olaraq bu xəstələrdə abses, pneumoniya, immunoglobulin yenin səviyyəsinin yüksəlməsi, skeletin quruluşundakı anomaliyalar, ağır autoimmun pozğunluqlar, xəstələrin skeletlərində də müəyyən dəyişikliklər baş verir ki, bu osteomielit, osteoporoz, hipertelorizm şəklində özünü göstərir. Eyni zamanda üz skeletində baş verən dəyişikliklər, yəni geniş və dik burunun olması, qabarqalının olması, yüksək damağın olması, skalyozun olması və bu xəstələrdə süd dişlərinin və daimi dişlərin gec və qeyri-müntəzəm şəkildə çıxmasına rast gəlinir. Bəzən bu xəstələrdə spontan sümük sınıqlarının olması da müşahidə olunur. Bu slaytda da xəstələrin xüsusi üz quruluşunu daha aydın görmək mümkündür. Geniş dik burunun, qabarıq alının, dərin batıq gözlərinin olması bu xəstələr üçün xarakterik sifət quruluşudur. Burada isə xəstələrin dişlərində gedən deformasiya, yəni süd dişlərinin gec çıxması və süd dişlərinin dəyişməsinin geri qalması
və dişlərin qeyri-müntəzəm yerləşməsi aydın şəkildə görünür. İmmunoqrammasına gəldikdə isə bu xəstələrdə əsasən T helperlərin, yəni T helper 1 ilə 2-nin nisbətinin T helper 2-nin artması istiqamətində dəyişməsi müşahidə olunur. B limfositlərin CD3, CD4, CD8 və T limfositlərin miqdarı normada olur. Digər immunoglobinlərin miqdarı norma daxilində olsa da, burada immunoglobinin yenin səviyyəsi yüksək olur. Bu patologiyanın spesifik müalicəsi yoxdur. Lakin stafilokok infeksiyasının qarşısını almaq üçün stafilokok əleyhi müalicə aparılır. Absislərin müalicəsində antibiotiklərdən, göbələk əleyhi dərmanlardan istifadə olunur və nadir hallarda həyati göstəriş olduğu zaman absislərin cərrahi yolla aradan qaldırılması halları mümkündür. Anadan gəlmə immun defisitlərinin bir forması da komplement sisteminin defekti idi və komplement sisteminin komponentlərindən daha çox C1, C2, C3, C4 və C1 inhibitorunun defisitinə rast gəlinir və bu defisitlər hansı xəstəliklərlə müşayiət olunur. C1 inhibitorunun defisiti zamanı anadan gəlmə klinika ödeminin yaranması müşahidə olunur. C1, C2, C4-ün defisiti zamanı isə immun kompleks xəstəliklər, C3-ün defisiti zamanı təkrarı infeksiyalar və membran zədələyici kompleksin defisiti zamanı meningokok infeksiyalarına rast gəlinir. Bu slaytda irsi anadan gəlmə irsi angionevrotik ödem göstərilmişdir. Bilirik ki, bu irsi angionevrotik ödem C1 inhibitorunun çatışmazlığı zamanı yaranır və bu patologiya nəinki üzdə, dodaqlarda, bədənin hər bir yerində residiv verən dərəaltı ödemlərlə təkrarlana bilər. Ödem, digər ödemlər, patologiyaların ödemlərindən fərqli olaraq burada sərt konsistensiyalı, ağımtılı rəngdə, ağrısız və müəyyən sahədə yerləşir, konkret sərhəddi var və övrə ilə eyni zamanda rast gəlmir. Və yuxarı tənəffüs yollarının ödemi olarsa, bu zaman xəstə asfiksiyadan, bağırsaq nahiyəsində bu ödem rast gəlinərsə, o zaman bağırsaq keçməməzliyindən xəstəni həyatı üçün təhlükə yarada bilər. Qalan digər hallarda isə orqanizm üçün həyatı təhlükə daşımır və xəstə digər anadan gəlmə immun defisitlərdən fərqli olaraq komplement sisteminin defisiti ilə ömür boyu yaşaya bilər və heç bir həyatı təhlükəsi yoxdur. Ümumilikdə birinci immun defisit vəziyyətlərinin müalicəsi aşağıdakı prinsip üzrə aparılmalıdır. Birinci, terapiya ömür boyu aparılmalıdır. İkincili infeksiyaları profilaktikası olunmalıdır. İmmun sistemin hansı həlqəsində defekt varsa, o həlqə korreksiya olunmalıdır. Xəstələrə fermentlər, vitaminlər təyin olunmalıdır. Stakinlərlə müalicə, immun preparatlarla müalicə və bəzi patologiyalarda isə sümük iliyinin transplantasiyası bu xəstəliklərin müalicəsində əsas olan amillərdən biridir. İndi isə keçirik ikincili immun defisit vəziyyətlərə və yaxud da ki, qazanılmış immun defisit vəziyyəti. İkincili immun defisit vəziyyət, yuxarıda da əvvəldə qeyd etmişdim, fizioloji və patoloji olur. Fizioloji immun defisit vəziyyət uşaqlar doğulanda 5-6 ayına qədər olan müddət və yaşlı insanlarda 60 yaşından sonra olan müddətlər fizioloji immun defisit vəziyyət. Patoloji immun defisit vəziyyəti isə aşağıdakı faktorları saya bilərik ki, bu zaman hansı hallarda ikincili immun defisit vəziyyət yaranır. Patoloji ikincili immun defisit vəziyyətlərinin yaranmasına isə aşağıdakı faktorlar səbəb ola bilər. Xroniki qida pozğunluqları, infeksion xəstəliklər,
Helmintozlar, böyrək xəstəlikləri, xroniki böyrək çatışmazlığı, diareya sindromu, stres sindromu, cərrahi əməliyyatlardan sonra yarana bilər ki, əməliyyat zamanı verilən narkozun təsirindən, qan itirmədən sonra endokrinopatiyalar səbəb ola bilər ikincili immun defisit vəziyyətlərə, bəzi dərman preparatlarının təsiri, hormonal preparatlar, uzun müddət antibiotiklər, immun depresantların qəbulu səbəb ola bilər, şiş xəstəlikləri, yanıqlar, infeksiyon xəstəliklər, bütün bunlar hamısı ikincili immun defisit vəziyyətin yaranmasına səbəb ola bilərlər. Və bu zaman yaranmış immun çatışmazlığı aşağıdakı dərəcələrə bölünür. İmmun çatışmazlığın dərəcələrinə gəldikdə, əgər normadan immun göstəricilər 1-33%-ə qədər dəyişirsə, biz bunu immun çatışmazlıq saymırıq. 33-46% fərq varsa normadan immun göstəricilərin, bu birinci tip immun çatışmazlıq sayılır. 47-66% ikinci tip immun çatışmazlıq sayılır, 66%-dən yuxarı isə üçüncü tip immun çatışmazlıq sayılır. Və bu faizə uyğun olaraq biz xəstələrə müalicəmizi təyin edirik. Yuxarıda qeyd etdik ki, infeksiyon xəstəliklər ikincili immun defisit vəziyyətə səbəb ola bilər. Bunun yaranmasının əsas səbəbləri nədir? Bakteriya və virusların, həmçinin onların həyat fəaliyyəti məhsullarının immun sistemə təsiri ola bilər. Antigenin immun sistemə təsirində mediatorların sintezi və immun komplekslərin təsiri, yəni membran reseptorlarının blokadası, hüceyrə arası əlaqələrin zəifləməsi səbəb ola bilər. Eyni zamanda yanıqlar zamanı da ikincili immun defisit vəziyyət yarana bilər. Bu, əmələ gəlmiş yanığın dərəcəsindən və orqanizmin nə qədər səddini əhatə etməsindən asılıdır. Əgər yanıq 2-3 dərəcəlidirsə və yanıq səddi 30%-dən çox təşkil edirsə, bu zaman immun sistem tərəfindən pozğunluqlara səbəb ola bilər. İlk günlərdə yanmış dəridən axan plazmanın tərkibində immun sistem hüceyrələri bütün sinif immunoglobulinlərin, opsonin zülallarının itirilməsi baş verir və T limfositlərində eyni zamanda bu zaman miqdarı azalır, immun regulator indeksinin disbalansı müşahidə olunur, faqasitlərin isə hematoksisinin pozulması, hüceyrə daxili törəcilərin lizisi zəifləyir və bir müddətdən 1-2 həftədən sonra isə orqanizm özünü yavaş-yavaş bərpa edir. Əvvəlcə immunoglobulin M, sonra isə immunoglobulin C və A-nın səviyyəsi normal həddinə düşür. Onkoloji xəstəliklər zamanı da ikincili immun defisit vəziyyət yaranır. Çünki şiş xəstəlikləri zamanı, demək, prosesin başlanğıcında T limfositlərin ümumi miqdarı azalmış olur və T supressorların miqdarı çoxalır. Və birincili immun cavabda bilirik ki, immunoglobulin ilk əvvəl M-in sintezi yüksəlir, sonra C-nin. Burada isə şiş xəstəliklərində immunoglobulin M-in sintezinin immunoglobulin C-nin sintezinə dəyişmə prosesi pozulur və əks cisimlərin səviyyəsinin normaya yaxın olması xəstəliyin yüngül yetişini göstərir və müalicə məqsədi ilə aparılmış cərrahi, kimyəvi və şua terapiyası isə ikincili immun defisit vəziyyətin dərəcəsinin daha da artmasına, ağırlaşmasına gətirib çıxarır. Və qeyd etdiyim kimi, yaşlılarda fizioloji immun defisit olur və 60-70 yaşından sonra insanlarda fizioloji olaraq immun defisit vəziyyətinin yaranmasının səbəbi periferik qanda T limfositlərin miqdarı artmasına baxmayaraq onların proliferasiya aktivliyi aşağı düşür. Eyni zamanda immunoglobulin A ilə C-nin səviyyəsi normadan yüksək olduğu halda sekresiyanın tərkibində sekretor immunoglobulin A-nın miqdarı azalır və bu xəstələrdə birincili immun cavab güclü olduğu halda ikincili immun cavab zəif gedir. Bu da fizioloji immun defisit vəziyyətinə gətirib çıxarır. Qeyd etmişdik ki, yaşlılarla bərabər uşaqlarda da fizioloji ikincili immun defisit vəziyyət yaranır.
Bu uşaqlar doğulandan ilk 5-6 ayına qədər anadan aldığı immun göstəricilərin, immunoqlobinlərin zəifləməsindən sonra baş verir. Və bu ümumiyyətlə uşaqların immun sisteminin formalaşması müəyyən yaş həddinə qədər davam eləyir və bunu biz 5 kritik dövrə bölürük ki, hər yaş həddində, hər yaş dövründə immun sistem necə formalaşır. Birinci kritik dövr həyatının 5-7 günündən başlayaraq leykositlər formalarının dəyişməsi ilə xarakterizə olunur və bu zaman neytrofiloz limfositozla əvəz olunur. Faqasitlərin miqrasiyası, komplement sisteminin komponentləri və opsonillərin zəifliyi orqanizm patogen mikroblara və opportunist törəcilərə qarşı immunitetinin aşağı olmasına gətirib çıxarır. İkinci kritik dövr uşağın 3-6 aylığına təsadüf edir və anadan qazanılan əks cisimlərin azalması nəticəsində passiv humoral immunitetin zəifləməsi və qanda limfositozun yüksəlməsi ilə xarakterizə olunur. Üçüncü kritik dövrdə isə uşaqların ikinci ilinə təsadüf olunan zaman götürülür. Bu zamana qədər sintez olunan immunoqlobulin M-in miqdarı azalır. Əksinə immunoqlobulin C sinfinin ilk növbədə immunoqlobulin C3-ün, sonra isə immunoqlobulin C2 və 4-ün sintezi çoxalmağa başlayır. Dördüncü kritik dövrdə isə uşaqların artıq 4-6 yaş dövrünü əhatə eləyir. Bu zaman immunoqlobulin C və immunoqlobulin M-in sintezi yaşlılarda olan miqdara çatsa da, sekretor immunoqlobulin A-nın miqdarı aşağı, immunoqlobulin Y-nin səviyyəsi isə yüksək olur. Və sonuncu 5-ci kritik dövrdə isə uşaqların yetkinlik yaşına təsadüf eləyir. Oğlanlarda 14-15, qızlarda 12-13 yaşlarından başlayır. Cinsi hormonların sekresiyasının artması hüceyrə immunitetinin zəifləməsinə və əksinə humoral immunitetin stimulyasiyasına səbəb olur. İmmunoqlobulin Y-nin səviyyəsi avtomatik olaraq aşağı düşür. Yalnız allergik xəstəlikləri olan insanlarda immunoqlobulin Y-nin səviyyəsi stabil qalır. Və 15 yaşında, yetkinlik yaşında artıq uşaqların immun sistemi tam formalaşmış olur. İkincili immun defisit vəziyyətləri müalicəsi birincili immun defisit vəziyyətli xəstələrin müalicəsindən fərqlənir. Çünki burada müalicə müvəqqəti xarakter daşıyır və immun göstəricilər normaya çatdıqda müalicə dayandırılır. Və immunterapiya yalnız zədələnmiş mexanizmin bərpasına yönəldilir. Bunun üçün ilk növbədə adaptogen preparatlardan istifadə olunur və bu preparatlar biostimulyatorlar, interferon sintezinə təsir göstərən stimulyatorlar, lizosim tərkibli bitkilər ola bilər və immunotrop preparatlar ola bilər. İmmunotrop preparatlar isə immunmodulyator preparatlar, timus mənşəli, sümük iliyi mənşəli, dalaq və plasenta mənşəli, mikrob mənşəli və sitokinlərdən ibarət ola bilər. Və bu preparatların təsiri nəticəsində immun sistemin hansı həlqəsində defekt yaranıbsa, yəni normadan immun sistem göstəricilərinin fərqlənməsi norma həddinə düşdükdən sonra bu dərman preparatlarının qəbulu dayandırılır. Mühazirəmizin ikinci hissəsində isə immun statusun qiymətləndirilməsindən danışacağıq. Burada biz aparılan ilkin və geniş immunoloji analizlər, o analizlərin təhlili, qiymətləndirilməsi və immun göstəricilərinin hər birinin təhlilini nəzərdən keçirəcəyik. İmmun status nədir? İnsanın immun sisteminin vəziyyətini əks etdirən mütləq və funksional göstəricilərin kompleksidir. İmmun statusun qiymətləndirilməsi iki səviyyədə aparılır. Birincili, yəni ciddi pozğunluqların identifikasiyası və ikincili, geniş şəkildə. İmmun diaqnostika xəstə və sağlam insanın immun sisteminin qiymətləndirməyə imkan verir. İmmun statusun ilkin qiymətləndirilməsində əsasən nələr müayinədən keçirilir?
İlk növbədə periferik qan göstəricilərinin ümumi analizi leka formula ilə birlikdə aparılır. 1 mikrolitr periferik qanda leukosit və monoklonal hüceyrələrin mütləq və nisbi göstəriciləri müayinə olunur. T və B limfositlərin mütləq və nisbi göstəriciləri, immunoglobulinlərin siniflərinin səviyyəsi, dövrədən immun kompleksin səviyyəsi müayinədən keçirilir. İkincili qiymətləndirmədə isə fagositlər aktivliyin təyini, komplement sistemi komponentlərinin təyini, immunoglobulinlərin subsiniflərinin təyini və spesifik immunoglobulin A-nın autoaks cisimlərinin təyini, sitokinlərin təyini, hüceyrələrin immunofenotipləşməsi, limfositlərin populyasiya və subpopulyasiyalarının təyini, yəni CD markerləri və HLA toxuma tipləşdirilməsi müəyyən olunur. Ümumiyyətlə, immunoloji müayinələr aparılan testlər 3 dərəcədə aparılır. Birinci dərəcəli testdə periferik qanın ümumi analizi, 1 mikrolitr qanda leukositlər, monosit hüceyrələrin miqdarı, T və limfositlərin mütləq nisbi sayları, zərdabda qamma fraksiyaları, miqdarı, immunoglobulin subpopulyasiyaları və dikin səviyyəsi. İkinci dərəcəli testlərdə hüceyrə immunitetinin fenotipləşməsi, yəni əsas subpopulyasiyaları, nisbi və mütləq sayları, immun regulator indeksi, immunoglobulinlərin subsinifləri və fagositlər aktivliyi göstəriciləri, komplement sisteminin fraksiyaları, sekretor immunoglobulinlərin səviyyəsi, bunlar təyin olunur, bunu yuxarıda da qeyd etmişdik. Üçüncü dərəcəli testlərdə isə əlavə olaraq TH1 və TH2 populyasiyaları, müxtəlif növ hüceyrələrdə membran reseptorları, immunoglobulinlərin sərbəst kappa və lambda zəncirləri, yəni yüngül zəncirləri, zərdabda və plazmada ayrı-ayrı növ interleukinlər, interferonlar, onların populyasiyaları, prostaglandinlər, tromboksan və başqa tip sitokinlərin səviyyəsinin təyini aparılır. Qanın ümumi analizinə hansı göstəricilər daxildir? Eritrositlər, leukositlər, leukositar formula, rəng göstəriciləri, hemoqlobin, eritrositlərin çökmə sürəti və s. qanın ümumi analizində əsas müayinə olunan göstəricilərdir. Qanın formalı elementləri, yəni qanın ümumi analizindəki qanın formalı elementləri ilk növbədə polipatit sütun hüceyrələrdə yaranan qanın hüceyrə elementlərinin sayının göstəricisidir və daimi olan leukopeniya və anemiya sümük iliyinin hipofunksiyası ilə əlaqələndirilir. Bu da bir sıra xroniki infeksiyalarda, yəni intoksikasiyalarda, iltihablarda, hipovitaminozlarda və digər hallarda müşahidə oluna bilər. Qanın ümumi analizində diqqət elədiyimiz əsas göstəricilərdən biri leukositlərdir. Leukositlər normada böyüklərin qanında 4 və yaxud da 9.4 vurmuş 10^9 litrə bərabərdir. Bunun mütləq və nisbi leukositoz halları var. Mütləq leukositoz adətən qan yaradıcı orqanların şiş və yaxud da reaktiv xarakterli leukopoezinin sürətlənməsi və ya sümük iliyi deposunda qan damarlarına axınının sürətlənməsi nəticəsində leukositlərin miqdarının qanda kəmiyyətcə artmasıdır. Nisbi leukositoz isə iltihab ocağında onların toplanması və ya sirkulyasiyada leukositlərin paylanmasının çoxalması nəticəsində qanda leukositlərin sayının artmasıdır. Bundan başqa leukositlərin ümumi sayının artması, leukositlərin digər formalarının artması ilə də birgə baş verə bilər. Leukositoz əsasən nitrofilyoz, eozinofilyoz, bazofilyoz və limfositoz, monositoza ayrılırlar. Monositlər leukositlər arasında olan daha iri hüceyrə populyasiyasıdır. Əsas funksiyası antigenin fagositozu və onları T helperlərə təqdim etməkdir.
Monositlər toxumada orqan spesifik makrofaqlara differensiasiya eləyirlər. Normada böyüklərin qanında monositlər leukositlərin 4-12%-ni təşkil edirlər. Eyni zamanda biz formalı elementlərdən neytrofillərin də adını çəkdik. Bəzən qanda neytrofillərin miqdarının azalması müşahidə oluna bilər. Bu neytropeniya adlanır. Əsasən xroniki intoksikasiyalarda, anemiyalarda və autoimmun proseslər zamanı müşahidə olunur. Daimi olan və uzun müddət müşahidə olan neytropeniya əsasən sümük iliyinin miyeloid hüceyrələrinin yetişmə prosesinin pozulması ilə də əlaqələndirilir. Leukoformulaya daxil olan digər granulositlərdən biri də eozinofillərdir. Eozinofil leukositlər sitoplazmada eozinofil granula ilə xarakterizə olunurlar. Eozinofillər əsasən parazitar, allergik, autoimmun, infeksiyon, onkoloji xəstəliklər zamanı orqanizmin reaksiyasında iştirak edirlər. Normada böyüklərin qanında eozinofillər leukositlərin 5%-ni təşkil edirlər. Adətən xəstəliyin kəskin dövründə eozinofillərin qanda səviyyəsi yüksəlir, sağalma dövrünə doğru isə getdikcə bu azalmağa başlayır və bu göstərilən dinamika xəstəliyin kəskin xarakter daşıdığını göstərir. Əgər uzun müddət eozinofillərin miqdarı qanda yüksək səviyyədə qalarsa, bu xəstəliyin artıq xronik hala keçdiyinin əsas göstəricilərindən biridir. Bazofil leukositlər isə sitoplazma granulasında olan leukositlərin daha kiçik populyasiyasıdır. Bazofil granulunun əsas komponenti histamindir. Tosqun hüceyrələrdə differensiasiya edən bazofillər toxumalara miqrasiya edirlər. Aktivləşmiş tosqun hüceyrələr çoxlu miqdarda iltiham mediatoru, histamin, geparin, prostaglandin, leukotrienlər və s. xaric edirlər. Bazofillərin də əsas funksiyası lənk tipli hiperəsaslıq reaksiyaların, yəni allergi reaksiyaların yaranması ilə bağlıdır. Normada böyüklərin qanında leukositlərin 1%-ni təşkil edirlər. Əsasən, demək, miksedemada, qeyri-spesifik xoralı kolitlərdə ağır metallarla intoksikasiyalar və şualanmalar zamanı qanda onun səviyyəsi kəskin surətdə dəyişir. İmmun sistemin mərkəzi hüceyrələrindən biri də limfositlərdir. Onların həm mütləq, həm nisbi göstəricilərinə diqqət yetirmək lazımdır. Çünki onun qiymət göstəricilərinin qiymətləndirilməsi yerli regional normalara əsaslanır. Yəni, müxtəlif ölkə və regionlarda onların göstəriciləri normadan fərqli ola bilər. Əsasən, demək, T limfositlərdən T limfositlər hüceyrə immunitet vəziyyətinin göstəricisi, B limfositlər isə humoral immunitetin göstəricisidir. Normada böyüklərin qanında limfositlərin 19-48%-ni təşkil edirlər. T limfositlərin azalması bütün immun defisit vəziyyətlərdə, yəni həm birincili, həm ikincili immun defisit vəziyyətlərdə, autoimmun xəstəliklər, şiş xəstəlikləri, allergik xəstəliklərdə müəyyən olunur. Və bu T limfositlərinin ümumi göstəricinin dəyişməsi onun populyasiyalarından da asılıdır. Xüsusən də T limfositlərin helper və supressor populyasiyasının bir-birinə nisbəti, yəni helperin supressora nisbəti immun regulator indeks adlanır. Onun ikincili immun defisit vəziyyətdə, yəni qazanılmış immun defisit vəziyyətdə GITS xəstəliyində mühüm rolu vardır. Çünki normada onun göstəricisi, yəni immun regulator indeksin göstəricisi 1 ilə 2.7 arasındadır. Bu patologiya zamanı isə bu göstərici 1-dən aşağı ola bilər və bu artıq bizim üçün ilk növbədə birinci siqnaldır ki, ikincili immun defisit vəziyyətdən olan qazanılmış immun defisit vəziyyətin haqqında müəyyən informasiya verir. B limfositlər əsasən isə antigen reseptorlarının CD22, CD19 və CD20 markerləri ilə təyin olunur. Bu hüceyrələrin çatışmazlığı birincili immun defisit vəziyyətlərdə müşahidə olunur və əgər B limfositlərin və onun populyasiyalarının çatışmazlığı xüsusilə də B1 limfositlərin İlk növbədə qanda təyin olunması, yəni CD5 müsbət markerinin təyin olunması qan patologiyası leykozlar üçün ilkin siqnaldır. Digər
B limfositlərin əsas funksiyalarından biri də bilirik ki, birincili immun defisit vəziyyətlərinin humoral formasının defisitində xüsusi rol oynayır. Çünki humoral immun defisit vəziyyətlərdə B limfosit və onlardan yaranmış plazmatik hüceyrələrdən yaranmış immunoglobulinlərin səviyyəsində gedən dəyişiklikdən asılı olaraq xəstələrin diaqnostikası aparılır. Bundan əvvəlki slaytda izah etdiyimiz zaman qeyd etdik ki, limfositlərin miqdarının dəyişməsi regional xarakterdə daşıyır. Müxtəlif coğrafi zonalarda onların göstəriciləri normadan fərqlənə bilər. Bir şey də qeyd etmək istərdim ki, fəsildən asılı olaraq da immun sistemdə dəyişikliklər baş verir. Yəni, istər T limfosit onun populyasiyaları, istər immunoglobulinlər və limfositlərdə də fəsildən asılı olaraq səviyyələrində dəyişikliklər gedir. Məsələn, T limfositlərin miqdarının və aktivliyinin immunoglobulin C, M və B limfositlərin səviyyəsi qışda yüksəlir. T helper və T suppressorların funksiyaları isə yazda zəifləyir. İmmunoglobulin C-nin səviyyəsinin dəyişməməsi fonunda immunoglobulin M və B limfositlərin miqdarı isə azalır. Xroniki infeksiyalarda immunoglobulin C-nin səviyyəsi yüksəlir, kəskin infeksiyalarda isə immunoglobulin M-in səviyyəsi yüksəlir. Bütün bu immun göstəricilərin təhlilində hansı analizlərdən istifadə olunur? Əsas istifadə olunan analizlərdən biri immunoferment analizidir. Buna ELISA üsulu da deyilir. Əsasən, antigen əks cisim spesifik reaksiyası təşkil edən müxtəlif substansiyaların kəmiyyət və keyfiyyətinin təyinidir bu üsul. İki forması var, düz və dolayı immunofluoresensiya üsulu. Burada əsasən substansiya, onkomarkerlər, hormonlar, xəstənin qanındakı dərman preparatları, viruslar, əks cisimlər və s. ola bilər. Eyni zamanda antigen və ya əks cisim fermentlərlə kovalent əlaqəsi spektrofotometriya ilə də təyin olunur. Digər bir üsul turbidometriya üsuludur bu. Kimyəvi analizin kəmiyyət üsuludur. Maye fazada təyin edilən maddənin yaranan hissəciklərinin substansiyadan keçən işığın intensivliyinin ölçülməsinə əsaslanır. Nəticəni aşkar edən alət fotometrlər və spektrometrlərdir. Bu üsulla qanda dövr edən immun kompleksin səviyyəsini təyin edirlər. Digər bir üsul axın sitometriya üsuludur. Axın sitometriya hüceyrə suspensiyasında hər götürülən hüceyrənin fluoresensiyasına əsaslanır. Hüceyrələr bir-birinin ardınca lazer şüasından keçir. Axın gözlüklər ətrafında yerləşən yüksək keyfiyyətli detektor hər hüceyrənin fluoresensiyasını və səpələnmiş lazer şüalanmasını qeyd edir. Alınmış siqnal kompüterə ötürülür, işlənilir və əldə olunan nəticələr müxtəlif qrafik və histogramla ifadə olunur. Bu slaytda da dediyimiz axın sitometri üsulunun sxemi və son nəticələr, immun göstəricilərin son nəticələrinin kompüterdən çıxmış variantları göstərilmişdir. Hüceyrələrin faqasitlər aktivliyi isə MBT testi vasitəsilə aparılır. MBT spontan testi qanda in vitro faqasitlərin bakteriyasidliyinin oksigendən asılı mexanizminin təyinidir və faqasitlərin funksional aktivliyi anadan gəlmə immun defisitlərdə, xroniki və kəskin residivləşən infeksiyalarda, xroniki sepsislərdə və s. də aşkar olunur. İmmun göstəricilərin təyinində eyni zamanda sitokinlərin kəmiyyətcə təyini də əsas faktordur. Sitokinlər immunoferment analizi vasitəsilə periferik qanın bioloji maye və monoklonal hüceyrə kulturasında təyin olunur və bu zaman aşağıdakıları müəyyən etmək üçün istifadə olunur sitokinlərin təyini. Bu, ilk növbədə iltihabı prosesin ağırlığıdır, immun sistem hüceyrələrinin funksional aktivliyi və T limfositlərin populyasiyaları TH1 və 2 hüceyrələrinin nisbətidir və bütün yuxarıda göstərilənlər
faktorları nəzərə alaraq qeyd etmək istərdim ki, immun sistemin vəziyyətini qiymətləndirdikdə ilk növbədə təbii ki, xəstənin anamnezi, klinik əlamətləri, immunoloji göstəriciləri və eyni zamanda regional və yaş normaları, müayinənin dinamikada aparılması və metodların eyniliyi nəzərə alınmalıdır. Bütün bunlar birgə klinik immun sindromları təyin etməyə əsas verir ki, bunlar hansılardır? İnfeksiyon sindromlar, allergik sindromlar, autoimmun sindromlar və immun proliferativ sindromlar və bunun əsasında xəstələrə diaqnoz qoyulur və müalicə təyin olunur. Bugünkü mühazirəmiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.